2021-ci ildə aparılan nəzarət tədbirləri nəticəsində 80 milyon manat maliyyə pozuntusu aşkar edilib. Həmin məbləğin 30,8 milyon manatının bərpası təmin edilib. Bu barədə Hesablama Palatasının sədri Vüqar Gülməmmədov Milli Məclisdə Hesablama Palatasının 2021-ci ildə fəaliyyəti haqqında hesabatı təqdim edərkən məlumat verib. Bildirib ki, bu il bir neçə dövlət qurumunda yoxlamalar aparılacaq. Gənclər və İdman Nazirliyində aparılacaq uyğunluq auditi çərçivəsində Tokyo 2020 və federasiyalara ayrılan vəsaitin, həmçinin Dövlət Sosial Müdafiə Fondunun 2021-ci il üçün gəlir və xərç hesabının auditi aparılacaq. İşğaldan azad edilən ərazilərin bərpası üçün ayrılan vəsaitlərin də auditinin aparılması nəzərdə tutulur. Milli Məclisdə ötən ilin hesabatını verən Hesablama Palatasının sədri Vüqar Gülməmmədov planları da açıqladı. Səmərəli auditlərin sayının artırılması və əhatəsinin də genişləndirilməsi nəzərdə tutulur. Fəaliyyətimizin effektivliyini yüksəltmək üçün metodoloji bazanın təkmilləşməsi, rəqəmsallaşma meyillərinin yüksəldilməsi, icra və qanunverici hakimiyyəti orqanları ilə əlaqələrin genişlənməsi üçün bir sıra tədbirlər də həyata keçirməyi planlaşdırırıq. Hesablama Palatasının fəaliyyəti ilə bağlı millət vəkillərinin də təklifləri var. Deputat Qüdrət Həsənquliyev hesab edir ki, Hesablama Palatası haqqında qanunda dəyişiklik olunmalıdır. Rentabelli olmayan və vergi borclarını ödəməyən iri dövlət müəssisələri ilk növbədə yoxlanılmalı, audit olunmalıdır. Yəni bu tələb düşünürəm ki, qanunvericiliyə daxil edilsə doğru olardı. Çünki sadə insanlar belə bilir ki, bunun səbəbi bir çox hallarda saxta tenderlər və xərclərin şişirdilməsidir. Parlamentin bugünkü iclasında millət vəkilləri Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri haqqında qanuna dəyişiklik etdi. Sənəddə Şuşa şəhərinin adından istifadə edilməsi qaydası müəyyənləşir. Dəyişikliyə əsasən Şuşa ərazisində tikinti, memarlıq və şəhərsalma fəaliyyətlərinə dair tələblər də sərtləşdirilir. Millət vəkili Tural Gəncəliyev azad olunmuş ərazilərdə işə götürənlərin diplom tələb etməsindən şikayətləndi. Azərbaycanın işğaldan azad edilmiş ərazilərində quruculuq bərpa işləri sürətlə intensiv davam edir ki, burada peşə təhsilli mütəxəssislərə çox ehtiyac yaranacaqdır. Peşə mütəxəssislərini axtaran müəssisələr ali təhsil diplomunun olmasını bir şərt kimi qoymasınlar. İclasda peşə təhsili haqqında qanuna da dəyişiklik edildi. Dəyişikliyə görə peşə məktəblərində ödənişli oxuyanlara da təqaüd təyin olunacaq. Ümumi təhsil haqqında qanuna edilən dəyişikliyə görə isə sağlam və sağlamlıq imkanları məhdud vətəndaşlar birgə oxuyacaq. Milli Məclisdə bankların kreditləri ilə bağlı məsələ də gündəmə gətirildi. Millət vəkili Tahir Kərimli kredit faizinin yüksək olmasından şikayətləndi. 5-6 faizdən artıq bir hədd qoyaq ki, ondan artıq əhaliyə faiz verilməsin. Ola bilərmi ki, bu faizləri, cərmələri silək, cəmaat qazandığın hamısını borca verir. Avropa ölkələrində 0,1, 0,2 faiz deməli verirlər. Hətta bəzi ölkələrdə faizsiz kredit verirlər. Gəlir vergisindən azad olmalar və güzəşlərin siyasi genişləndirilir. Vergi məcəlləsinə təklif edilən dəyişikliyə görə fiziki şəxslərin kütləvi təklif olunan və tənzimlənən bazarda ticarətə buraxılmış səhmlər və istiqrazlar üzrə əldə etdiyi dividendlər və faiz gəlirləri 2023-cü il fevralın 1-dən 5 il müddətinə gəlir vergisindən azad ediləcək. Hüquqi şəxslərin faiz gəlirlərinə görə vahid vergi tutma mexanizmi də tətbiq ediləcək. İclasda ümumilikdə 19 qanun layihəsi müzakirəyə çıxarılaraq qəbul olundu. Zümrüd İbrahimova, Rüfət Məmmədov, ATV Xəbər.